her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bu gün de fahrederim ki ben Azerbaycanlıyım. 31 Dekabr Dünya Azerbaycanlılar Hemleri Günü'dür. Bu tarih birli birliği yaratıcılığın başlangıç noktasıdır. Ulu Önder Heydər Əliyevin Azerbaycançılık felsefesidir. Azerbaycançılık ideyasını yaşadanlar bu birliğe, bu hemleriye öz tövbelerini verirler. Ayağa dur ana vətən, ayağa dur sür gözünü ana vətən, sərhədinə bir yaxşı bax, sərhədinin kəməndinə bir yaxşı bax, ölümünlə qalmını ayırt elə, dur içində qorxaq qov, dur özünü bozqur delə, elim günüm səninləyəm, varım yuxum səninləyəm, şirin yuxum səninləyəm, yıxın mən söz atından, atın məni tam qaltına, əzin məni xıncım xıncım, kəsb eləyən söz quncumu, didim məni didim didim, atın məni tam qaltına, yuxum dağdakı bir körpəni xilas edim, neçə səni, neçə məni xilas edim, ey səninləyəm, ey yaradan, məhv olmadı Azərbaycan, səninləyəm, ya bilmirəm yatır bizi, ya bilmirəm oyat bizi, ya yenidən yarat bizi, ey yaradan səninləyəm, ey səninləyəm yatmış vulkan, səninləyəm, araq olaq Azərbaycan, səninləyəm. Azad bir ölkənin övladıyıq biz, vətən ilə döyülüb ürəyimiz, tarixdən o dərs alsın düşüncələrimiz, vətən yaşasın məhəbbət. Sərhədləri devirdik, gül solmuş diyarım, gül üstəna çevirdik. Bu bildi həmrəlikdə, Tanrı bizə yar oldu. Azərbaycan dövləti yenilməz diyar oldu. 31 dekabr Azərbaycanlıların bircə sabır üstünü. Birlik bərabərliyin bu gün doğuluş günü. Dünyanın hər yerindən bir-birinə can dedi. Hamısı həmrəy olub Azərbaycan dedi. Can Azərbaycan.